Nigar xanım, buyurun səhniyə. Aa. Bu nə dağız? Aha. Nigar xanım. Nədir bu, nə gərdəkdir belə? Nigar. Fatma xanım, Fatma siz xanım, də siz də yaxınlaşın zəhmət olmasa. Fatma xanım. Lazım olanda mikrofon verəcəm Burada sizə. Burada qalacaq, gəl bura. Aha, gəlin. Fatma xanım baxmayacaq. Gəlin bura. Gəlin, gəlin, gəlin. Əla. Aha, bu gəzişə, buna baxın. Forsa, Ədaya. Fatma xanım hansı tərəfə keçir? Önə. Fatma xanım bura keçir. Gəlin, görməyəcək. Çox xahiş edirəm, kameranı buradan yığışdırın. Fatma xanım oradan görəcək. Gəlsin, keçsin. Görməsin. Əslində mən belə yumacam gözünü. Tez, Fatma xanım heç nə görmür. Əla. İmkan vermərəm. Aha. Aha. Və bu pərdənin, deyir, həmişə deyilir, Pərdə arxası nələr baş verir? Pərdə arxası nələr baş verir? Fatma xanım birazdan biləcək. Amma çalışaq aradan tapana pərdəni verəcək, evdən asacaq eyvandan. İmkan verir sözü. Aradan pərdəni götürməyək. Başlayaq pərdə oyunumuza. Aha. Getdik. Fatma xanım, çevrilirsiniz bu tərəfə. Yox, baxırsınız. Fatma xanım. Verin də mikrofon verin Fatma xanıma. Fatma xanım, siz tapın görək, Nigar xanımın əli hansıdır? Əlləri hansıdır? Biraz belə aralı deyənək, qoy tamaşaçılar da baxsın. O kimdir barmağını oynadır orada? Bilin, bilin də mənə verin. Bilin, sən bilərim mənə. Bağlayar usta. Saxla, sən də parabanı başladın, getdin, sumu qayta kimi. O Nigarın əlidir. Xeyr, o bizim rejissorun əlidir. Arada manikür, pedikür deyilir, ona görə səhv salmışsınız. Doğrudan. Doğrudan deyilsin. Yaxşı-yaxşı baxın, Fatma xanım. Yaxşı-yaxşı baxın. Elşad müəllim. Elşad müəllim axtarır, Elşad müəllim orada neynir? Bu ələ bax, Fatma xanım. Bir dənə, bu əl ola bilər. Deyirəm ki, əlin incəliyinə baxın. Özdə bu əl çikrəldir. O uşaq mənimkidirsə bu. Ha, elə bu olacaq, Nigarın. Yo, yo, yo. Niyə ki? Ay Fatma xanım. Annesiz. Anne. Yox, forma oxşar. Bir balaca bu oxşuyur, amma ən çox bu oxşuyur. Hansı oxşuyur? Bu oxşuyur. Oxşuyur. Yox, dəqiq, səhv etmək ayrı şeydir mikrofon. Elə bax bu. Elə bax odursa, gəlsin görək, odur ya yox. Aha. Nə oldu, hanı? Ay, sağ ol. Amma Fatma xanım, çox gec tapdınız. Uy, bağışla. Niyə? Belə sürəylə getdim. Başa düşdüm, mən məsəl üçün o dəqiqə tapardım. Deyərdim ki, bu məsəl üçün mənim... Sırazı mən yazıq nətər tapın, bir baxım görüm də. Əl-ələ oxşamır. Orada əlinizi kimsə sıxırdı, o kim əl-ələ idi? O, bax, onu bilmədim ki, o əlimi sıxan dəzən rəvanıdır. Rəvanı oxşatdım onu. Rəvanın əlləri idi, manikürlü rəvanın əlləri. Manikürlü. Yo, yo, kişəli idi. Mənim əlim kişəli idi, hə, Fatma xanım, mən idim. Yo, ay, Fatma xanım, qız əli deyə, prosto epilasiyaya getməyin. Mən idim, mən idim. Elə kişəli kimi bir şeydir, heç narahat olma. Bəli, bəli. Hə, beləliklə, çox xahiş edirik, bizim dekorumuzu yığışdırsın. Qızlar, çox sağ olun.